Ermənistanın baş naziri Nikol Paşinyan Etmədzindəki 5 nömrəli məktəbin açılışında iştirak edib. Unikal erməni kütləvi informasiya vasitələrinə istinadən xəbər verir ki, Paşinyanın rayona səfəri zamanı səhər tezdən ərazidə gücləndirilmiş xidmət tədbirləri həyata keçirilib. Belə ki, polislər rayonu gəzərək vətəndaşları səkiləri təmizləməyə, maşınları yığışdırmağa məcbur edib. Bu da haqlı olaraq sakinlərin narazılığına səbəb olub. Bununla yanaşı, əraziyə çox sayda polis qrupları və canlı qüvvə cəlb olunub.